Demək, autoimmun tiroidit nədir? Autoimmun tiroiditi hamımız Hashimoto tiroiditi kimi də eşitmişik. Autoimmun tiroidit, tiroid vəzin autoimmun bir xəstəliyidir, yəni iltihabi xəstəlikdir, hansı ki o antibiotiklə müalicə olunmur. Ən çox qızlarda rast gəlinir, ən çox yeniyetməlik dövründə ortaya çıxır, lakin daha erkən yaşlarda da deməli xəstəlik özünü göstərə bilər. Çox təəssüflər olsun ki, autoimmun tiroiditin əvəzedici müalicədən başqa immun sistemə təsir göstərəcək müalicə metodu hələ ki işlənib hazırlanmamışdır. Xəstəlik yüngül və ağır gedişli ola bilər. Yüngül gedişli formasında biz təsadüf nəticəsində bəzi klinik əlamətlərlə birlikdə qanda tiroid antitellərinin səviyyəsinin yüksəlmiş olduğunu görə bilərik. Ağır formada isə artıq tiroid vəzin hiperplaziyası ortaya çıxır, yəni vəzin böyüməsi baş verir və klinik əlamətlərin sıxlığı özünü göstərir. Autoimmun tiroiditin klinik əlamətlərindən yaddaş pozğunluğu, saç, dırnaq qırılması, unutqanlıq, soyuğa qarşı tolerantlığın artması, yuxu pozğunluqları, metabolizm zəifliyi, artıq çəki özünü göstərə bilər. Əgər sizin də övladınızda bu kimi klinik əlamətlər varsa, mütləq uşaq endokrinoloquna müraciət etməyiniz vacibdir. Çünki vaxtında müalicə almazsa, bu uşaqlarda bir sıra fəsadlar ortaya çıxa bilər. Bunlar içərisində erkən cinsi inkişaf və yaxud da ki, boy qısalıqları və s. qeyd oluna bilər.